İndi izləyəcəyiniz video dərslər keyfiyyətində, DİM testlərindən onlayn hazırlığa qoşulmaq istəyirsinizsə, gördüyünüz nömrəyə zəng edin və bizə qoşulun. Salam əziz və hörmətli 8-ci sinif şagirdləri. Bu video dərsimizdə tam üstlü qüvvətin əsas xassələrini öyrənəcəyik. İstənilən A bərabər deyir 0, B bərabər deyir 0 və istənilən N və N tam ədədləri üçün A üstü N vurulsun, A üstü N bərabərliyində əsaslar eyni olduğu üçün A-nı yazırıq. Üstlər toplanır. N plus N ifadəsi doğrudur. Yəni N və N mənfi ədəddə ola bilər, müsbət ədəddə. A və A-lar isə A və A burada A isə, yəni bərabər deyir 0, mənfi də ola bilər, yenə də müsbətdə. A vurulsun B üstü N bərabərdir. A üstü N vurulsun B üstü N bərabəri doğrudur. A üstü N bölünsün A üstü N əsaslar eyni olduğu üçün əsası yazırıq, üstlər bir-birindən çıxılır. M çıxılsın N. A bölünsün B üstü N bərabərdir. Ayrılıqda A üstü N bölünsün B üstü N. A üstü M'in N-ci dərəcədən qüvvəti əsas olduğu kimi qalır, qüvvətlər vurulur bir-birinə. Bu bərabərliklər doğrudur. Məsəl üçün, A üstü mənfi 14 vurulsun, A üstü 17, əsaslar eynidir, A-nı yazırıq. Mənfi 14, 17 ilə toplanır, üstlər toplanır, o da bərabərdir. A üstü mənfi 14 ilə 17, A üstü 3. İkinci, 3A kvadratı B üstü mənfi 3-ün mənfi 2-ci dərəcədən qüvvəti bərabərdir. Bu mənfi 2 hər bir həddə aiddir, 3-ün kvadratı, 3 üstü mənfi 2. Vurulsun A kvadratı üstü mənfi 2, B üstü mənfi 3-ün mənfi 2-ci dərəcədən qüvvət, o da bərabərdir. 3 üstü mənfi 2-ni yazırıq. A üstü 2 vurulur mənfi 2-yə, A üstü mənfi 4, qüvvətin qüvvəti olduğu üçün. B üstü mənfi 3, mənfi 3 vurulur mənfi 2-yə, qüvvətin qüvvəti, mənfi 3-ü mənfi 2-yə vuranda müsbət 6, B üstü 6. Bu şəkildə yaza bilərik dəyərli şagirdlər. İndi bunların hər birini tapşırıqlar üzərində baxaq. Keçək tapşırıqlara. Nömrə 11. İfadənin qiymətini tapın. 5 üstü mənfi 2 vurulsun, 5 üstü 4 bərabərdir. Əsaslar eynidir, 5-dir. 5 üstü mənfi 2 üstlər toplanır, üstə gəl 4 bərabərdir. 5-in mənfi 2 ilə 4 eləyir, müsbət 2 o da bərabərdir, 25. 2 üstü mənfi 6 vurulsun, 2 üstü 4 vurulsun, 2 üstü 0. Bunu yaza bilərik belə, 2 üstü, üstləri toplaya bilərik. Mənfi 6, üstə gəl 4, üstə gəl 0, bərabərdir. 2 üstü, mənfi 6 ilə 4 eləyir, 2 üstü, mənfi 2, o da bərabərdir. 1 bölünsün, 2 üstü 2, mənfi 2 belə deməkdir. O da bərabərdir, 1 bölünsün 4, o da bərabərdir 0, tam %25. 3 üstü 5 vurulsun, 3 üstü mənfi 3. Üstlər əsas eyni olduğu üçün əsası yazırıq. 5 üstə gəl mənfi 3, o da bərabərdir. 3 üstü müsbət 5-nə mənfi 3 toplayan deyir 3 üstü 2, o da bərabərdir 9. 2 üstü 2 bölünsün, 2 üstü mənfi 3. Burada bir şey fikir vermək lazımdır. Əsaslar 2-dir, 2-ni yazırıq. Deməli, böləndə əsaslar eynidir, üstdən 3 çıxılır. Bu mənfi 3 mörtəzədə yazılmalıdır. 2-ni yazırıq. 2 çıxılsın. Mənfi 3. O da bərabərdir. 2 üstü 2. Mənfini mənfi 3-ə, mənfini mənfiyə vuranda üstə gəl. 3. O da bərabərdir. 2 üstü 5. 2 üstü 5 eləyir. 32. 3 üstü mənfi 2 bölünsün. 3 üstü mənfi 4. Bərabərdir. Əsaslar eyni. 3-ü yazırıq.
mənfi 2-ni yazırıq. Böləndə üstlər çıxılır bir-birindən. Mənfidən mənfi 4 çıxılmalıdır. Çıxılsın mənfi 4. O da bərabərdir. 3 üstü mənfi 2. Mənfi ilə mənfi 4 üstə gəl 4. O da bərabərdir. 3 üstü 2. O da bərabərdir 9. Burada vurmadır. Əsas 2-dir. Əvvəlcə. Bunları qüvvətin qüvvətini tapaq. 2 üstü 3, üstü mənfi 2. Üstlər vurulur. 3 mənfi 2 vurulanda 2 üstü mənfi 6 vurulsun. 2 üstü mənfi 2, mənfi 4-də vurulur. 2 üstü müsbət 8. Çünki mənfi 2-ni mənfi 4-də vuranda müsbət 8. 2 üstü mənfi 2 üstü 0. 2 üstü mənfi 2-ni 0-a vuranda 0. O da bərabərdir. 2 üstü. Üstlər toplanır. Mənfi 6 üstə gəl 8 üstə gəl 0. O da bərabərdir. Mənfi 6 ilə 8 müsbət 2. O da bərabərdir 4-də. Nömrə 12. Rəngli xanaların yerinə uyğun gələn ədədləri yazın. Burada yaza bilərik. Nəyi üstlər toplananda əsaslar eyni. Toplananda eləməlidir 3. Deməli, A üstü mənfi 1. Mənfi 1 ilə 4 toplananda 3 eləyir. Burada rəngli xananın yerinə nəyin qüvvəti mənfi 8 eləyir? 4-ün vurmalıdır. Qüvvətin qüvvəti vurulur. Deməli, mənfi 2. Mənfi 2-ni 4-də vuranda mənfi 8. A üstü 3, B üstü 6 burada. 1 bölünsün göstərilibdir. Burada ola bilir. A üstü mənfi 3. Mənfi 3. Mənfi 3. 3-ün böləndə sonra bu şəkildə mənfi 3 düşür bura. B üstü 2 üstü mənfi 4. Bura B-yə nə düşməlidir? B-2-ni mənfi 4-də vuranda mənfi 8, o da 1 bölünsün B üstü 8 deməkdir. A üstü 2, B burada 4. Görək, burada 8 eləyibdir. Deməli, B üstü mənfi 2 eləm, 12 eləmək üçün 4-ü nəyə vursaq mənfi 12 eləyər? Mənfi 3-ü. Mənfi 3 vurulsun 4, mənfi 12. A üstü 6 eləmək üçün üstlər toplananda 6 eləməlidir. A üstü mənfi 2 ilə 8, A üstü 6 eləyir. Nömrə 13. İfadəni eyni əsaslı qüvvətlərin hasil şəklində göstərin və qiymətini tapın. Eyni əsaslı qüvvətlərin hasili kimi 16 və 2. Baxırıq ki, 16 2 əsasına gəlir. Eyni əsasa çevrilir. 16-nı göstərir. 2 üstü 4. Vurulsun 2 üstü mənfi 3. Və qiymətini tapın deyir. Əsaslar eyni oldu. 2-ni yazırıq. 4 ilə mənfi 3 toplanır. 4 üstə gəlinsin. Mənfi 3 üstlər toplanır. 2 üstü 4 ilə mənfi 3 1 elədi 2. Burada yaza bilərik. 32-də 1. 32-də 1 yaza bilərik. Bərabərdir. 1 bölünsün 2 üstü 5 kimi. 2-də 1 üstü 5 32-də 1 eləyir. Vurulsun. 2-də 1 üstü mənfi 7, o da bərabərdir. 2-də 1 üstü, əsaslar eynidir, üstlər toplanır. 5 üstə gəl, mənfi 7, o da bərabərdir. 2-də 1 üstü, mənfi 2, o da bərabərdir. 1 bölünsün 2-də 1 üstü, 2 deməkdir. O da bərabərdir. 1 bölünsün 2-də 1-in kvadratı 4-də 1 eləyir. 4-də 1, 1-i də 4-də 1-ə böləndə 4 eləyir. 8 üstü mənfi 1 vursun, 4 üstü 2 bərabərdir. Eyni əsası gətirmək üçün bunu da 2-yə gətirə bilərik, bunu da 2-yə gətirə bilərik. 8 2-nin kubudur, mənfi 1-i yazırıq. Vurulsun, 4 2-nin kvadratıdır. Bu 2-ni də yazırıq. O da bərabərdir. 2 üstü 3-ü mənfi 1-ə vuranda mənfi 3 vurulsun. 2 üstü 4. O da bərabərdir. 2 üstü mənfi 3 üstə gəlinsin 4. Üstlər toplandı. 2 üstü 1 o da bərabərdir 2. Burada hər ikisini 3-ə gətirmək mümkündür. 3 əsasına.
3-ün kvadrat kimi yazırıq 9-u, mənfi 4-ü öz yerində yazırıq. 27-ni yazırıq 3-ün kubu kimi 3-ü yazırıq. Burada qüvvətin qüvvəti 2 mənfi 4-ə vurulur. 3 üstü mənfi 8 vurulsun. 3 üstü 3, 3-ə vurulanda 9. O da bərabər 3 üstü mənfi 8, 9-la toplanır. O da bərabərdir 3 üstü 1, o da bərabərdir 3. Keçək nömrə 14-də, səhifə 29-da. Hesablayın. A bəndi. 8 üstü mənfi 2 vurulsun 4 üstü 3, bərabərdir. 8 üstü mənfi 2, 1 bölünsün 8 üstü 2-dir. Vurulsun 4 üstü 3, o da bərabərdir. 4 üstü 3 sürətdə yazaq. 8 üstü 2 məxrəcdə, yəni 4 üstü 3 sürətdə çıxır. O da bərabərdir. 4-ü göstərək 2-nin kvadratı kimi. 3-ü yazaq. 8-i göstərək 2-nin kubu kimi 2-ni yazaq. O da bərabərdir. 2 üstü qüvvətin qüvvəti 2 3-ə vurulur 6. 2 üstü qüvvətin qüvvəti 3 2-yə vurulur 6. 2 üstü 6-nı da 2 üstü 6-ya böləndə eləyir 1. 9 üstü mənfi 2 vurulsun 27-nin kvadratı bərabərdir. 9 üstü mənfi 2-ni yazaq 1 bölünsün. 9 üstü 2 kimi vurulsun 27-nin kvadratı. O da bərabərdir. 27-nin kvadratı sürətdə yazılır. 9 üstü 2 məxrəcdə bərabərdir. 9 3-ün kvadratıdır. Bu 2-ni də yazırıq. 27 3-ün kubudur. Bu kvadratı da yazırıq. O da bərabərdir. Qüvvətin qüvvəti 3-2-yə vurulur. 3 üstü 6, qüvvətin qüvvəti 2, 2-yə vurulur, 3 üstü 4, o da bərabərdir. 3 üstü 4 ilə 3 üstü 6, 3 üstü 4-ə ixtisar gedər. 3 üstü 4-ü 3 üstü 4-ə böləndə 1, 3 üstü 6-nı 3 üstü 4-ə böləndə 3 üstü 2. 6-dan 4 çıxılır, yəni bərabərdir. 3 üstü 2, o da bərabərdir, 9. Keçək C bəndinə dəyərli şagirdlər. Burada belə bir şey var. 16 üstü mənfi 12-ni məxrəcdə yaza bilərik. 16 üstü 12 kimi. Məxrəcdəkiləri sürətdə yaza bilərik. Bərabərdir. Deməli, 16 üstü mənfi 12-di. Məxrəcdə yaza bilərik. 16 üstü 12 kimi. 4 üstü mənfi 21, 4 üstü müsbət 21 kimi sürətə çıxır. 8 üstü mənfi 3 də sürətə çıxır. Olur 8 üstü 3 kimi. Belə yaza bilərik. O da bərabərdir. Burada 4-ü göstərək 2-nin kvadratı kimi 21-i yazaq, bu 21. 8-i göstərək 3-ün kubu kimi, 2-nin kubu kimi, üzr istəyirəm. 8-i göstərək 2-nin kubu kimi, burada 3-ü də yazaq. 16-nı göstərək 2 üstü 4 kimi, bu 12-ni də yazaq. O da bərabərdir. 2 üstü 2 üstü 21, qüvvətin qüvvəti 2 üstü 2 vurulur 21-ə 42 vurulsun. 2 üstü 3 üstü 3, qüvvətin qüvvəti 3 3-ə vurulur 2 üstü 9. 2 üstü 4 üstü 12, qüvvətin qüvvəti 4 12-yə vurulur 2 üstü 48. İndi burada əvvəlcə surətdə vurmanı yerinə yetirək. 2 üstü 42, 2 üstü 9-a vurulanda üstlər toplanır. 2 üstü 51. Məxrəcdə 2 üstü 48. Bunlar ixtisar gedər 2 üstü 48-ə. 2 üstü 48-i 2 üstü 48-ə böləndə 1. 2 üstü 51-i 2 üstü 48-ə böləndə 2 üstü 3. 51-dən 48 çıxılır, bərabərdir 2 üstü 3, o da bərabərdir 8-ə. Burada D bəndi, bərabərdir. 3 üstü mənfi 12-ni 3 üstü 12 kimi məxrəcdə yaza bilərik. Bu surətdədir, surətlə məxrəc yerini dəyişəndə üstün işarəsi işarəsini dəyişir. 3 üstü mənfi 12 məxrəcə gəlir 3 üstü 12 kimi. 9 üstü 4 sürətdə yazırıq. 9 üstü 4 vurulsun. 27 üstü mənfi 2 məxrəcdədir. Sürətə çıxır 27 üstü müsbət 2 kimi. 27 üstü 2 o da bərabərdir.
9-u göstərək 3-ün kvadratı kimi. 4-ü yazaq. 27-ni göstərək 3-ün kubu kimi. 2-ni yazaq. 3 üstə 12-ni də burada yazaq. O da bərabərdir. Qüvvətin qüvvəti 2 4-ə vurulur. 3 üstü 8 vurulsun. Qüvvətin qüvvəti 3 2-yə vurulur. 3 üstü 6, burada 3 üstü 12, o da bərabərdir. Sürətdə 3 üstü 8, 3 üstü 6-ya vuranda üstlər toplanır. 3 üstü 14, 3 üstü 12-ni yazırıq. Burada hər ikisi 3 üstü 12-yə ixtisar gedər, kiçik dərəcəsi olana. 3 üstü 12-nin üstündən bütöv xətt çəkirik, bura düşürük 1. 3 üstü 14, 3 üstü 12-yə böləndə 3 üstü 2, 14-dən 12 çıxılır. Qalır 3-ün kvadratı, o da bərabərdir 9. Keçək 15-ci tapşırığa, dəyərli şagirdlər. Görək 15-də nə deyilir? İspat edin ki, N daxildir Z, A bərabər D, 0, B bərabər D, 0 üçün. A üstü, A bölüsü, mənfin bərabərdir. A, B bölü, A üstü, N. Deməli, bunu belə yaza bilərik. A böl, B üstü, mənfi N, mənfi dərəcədən qüvvətə görə bilirik ki, bu 1 bölünsün. A bölünsün, B üstü, N deməkdir. O da bərabərdir. 1 bölünsün. Nisbətin qüvvəti A üstü N bölünsün B üstü N. A üstü N bölünsün B üstü N. Bu 1-in məxrəci 1-dir. Mərtəbəli kəsrin xassəsinə görə kənar ədlərin hasılı surətə yazılır, orta ədlərin hasılı məxrəcə bərabərdir. 1 vurulsun B üstü N məxrəcdə A üstü N vurulsun 1. Bu da bərabərdir. B üstü N bölünsün. Bax, belə bir ifadədir. B üstü N bölünsün. A üstü N. O da bərabərdir. Belə yaza bilərik. B böl A üstü N. Yəni, A böl B üstü mənfi N bərabərdir. B böl A üstü N. Yəni, sürətlə məxrəc yerini dəyişir. Mənfi N də müsbət N-ə çevrilir. Bu xasədən istifadə edək, növbəti tapşırığımızda bundan istifadə edəcəyik. Nömrə 16. Hesablayın. 3-də 2 üstü mənfi 2 bərabərdir. Bundan əvvəl isbat etdiyimiz xasəyə görə bu mənfi 2 müsbət 2 yazmaq üçün sürətlə məxrəcin yerini dəyişirik. 2-də 3 üstü 2. O da bərabərdir 3 üstü 2, 2 üstü 2, o da bərabərdir burada 4, 2-nin kvadratı, 3-ün kvadratı 9, o da bərabərdir 2 tam 4-də 1, o da bərabərdir 2 tam 25. 2-də 1 üstü mənfi 3 bərabərdir. 1-də 2 üstü müsbət 3, sürətlə məxrəc yerini dəyişdi, mənfi dərəcədən qüvvətdə müsbət dərəcəyə çevrildi. O da bərabərdir 2 üstü 3 deməkdir. O da bərabərdir 8. 5-də 4 üstü mənfi 2 bərabərdir. Sürətlə məxrəc yerini dəyişir. 4-də 5 üstü 2 o da bərabərdir. 5-in kvadratı bölün. Bu 2-yəm 5-ə aiddən 4-də. 4-ün kvadratı o da bərabərdir. 25 bölünsün 16. O da bərabərdir 1 tam 16-da 9. O da bərabərdir. Belə də saxlaya bilərik, bunu belə də yaza bilərik. 1 tam 10.000-də 5.625. Yəni, belə də saxlaya bilərik. 9-u 16-ya böləndə kəsirsə belə olur. D bəndi bərabərdir. Deməli, mənfi 1 tam 5-də 4 üstü mənfi 3 bərabərdir. Bunu düzgün olmayan kəsirə çevirək. Mənfi 5-də 5, burada 9 üstü mənfi 3, o da bərabərdir. Burada işarə dəyişməyəcək. Sürətlə məxrəc yerini dəyişəcək, amma işarə dəyişməyəcək, qüvvət işarəsini dəyişəcək. Bərabərdir. Mənfi 9-da 5 üstü
3. O da bərabərdir. Mənfinin tək qüvvəti mənfidir. Mənfini yazaq. Burada 9 üstü 3. Burada 5 üstü 3. Bunu bu şəkildə də saxlamaq olar. O da bərabərdir. Mənfisini yazaq qarşıda. 9-un kubu 729, bu da 125. Mənfi 729-da 125 oldu bu ifadənin cavabı. Keçək növbəti tapşırığa dəyərli şagirdlər. Nömrə 17. İfadənin qiymətini tapın. Burada belə eləyə bilərik. Əgər surətdə 3 üstü mənfi 2 varsa, surətdə 3 üstü mənfi 2 məxrəcə gəlib 3 üstü 2 olacaq. Və yaxud məxrəcdəki 15 üstü mənfi 3, surətə çıxıb 15 üstü 2 olacaq. Bərabərdir. 3 üstü 2 məxrəcə yazaq. Mənfi 2 oldu 3 üstü 2. 5 üstü mənfi 3 məxrəcə gəldi oldu 5 üstü 3. Məxrəcdəki 15 üstü mənfi 3 surətə çıxdı oldu 15 üstü 3. O da bərabərdir. 15-i yaza bilərik. 3 vurulsun 5 kimi üstü 3. 3 üstü 2 vurulsun 5 üstü 3. O da bərabərdir. 3, bu 3 həm 3 aiddən 5-ə. 3 üstü 3 vurulsun 5 üstü 3. 3-ün kvadratı vurulsun 5-in kubu. Burada 5-in kubu ilə 5-in kubu ixtisar gedir 5-in kubuna qalır 1. 3-ün kubu ilə 3-ün kvadratı, 3-ün kvadratına ixtisar gedir. 3-ün kvadratını 3-ün kvadratına böləndə 1, 3-ün kubunu 3-ün kvadratına böləndə 3 üstü 1. O da bərabərdir, 3 üstü 1 bərabərdir 3-ə. B bəndi, bərabərdir. Burada surətdəki 27 üstü mənfi 2, məxrəcdə yazıb 27 üstü 2 kimi yaza bilərik. 27 üstü 2. Surətdəki 4 üstü mənfi 1-i məxrəcdə 4 üstü 1 kimi yaza bilərik. Məxrəcdəki 6 üstü mənfi 5-i surətdə 6 üstü 5 kimi yaza bilərik. O da bərabərdir. İndi baxaq nəyə ixtisar edə bilərik. Biz 27-in 3-ün kubu kimi göstərə bilərik. 4-ü 2-nin kvadratı kimi 6-nı da 2 3 vur 3 kimi. 6-nı göstərək 2 vur 3 kimi 5-i yazaq. 27 3-ün kubudur üstü 2 vurulsun. 2-nin kvadratı yazaq 4-ü. O da bərabərdir. 2 üstü 5 vurulsun 3 üstü 5. 3 üstü 3 ilə 2 vurulur bir-birinə 6. 2-nin kvadratı. İndi ixtisar edək. 3 üstü 5 ilə 3 üstü 6, 3 üstü 5-ə ixtisar gedər. Burada qalar 3 üstü 5, 3 üstü 5-ə böləndə 1. 3 üstü 6-nı 3 üstü 5-ə böləndə 3 üstü 1. Burada 3 üstü 5-in üstündən pitagor çəkirik. Burada 6-nın üstündən 3 qalır. Burada 2-nin kvadratı ilə 2 üstü 5, 2-nin kvadratına ixtisar gedər. 2-nin kvadratından pitagor çəkirik. 2-nin kvadratını 2-nin kvadratına böləndə 1. 2-nin 2 üstü 5-i 2-nin kvadratına böləndə 2 üstü 3. Deməli, alındı 2 üstü 3 surətdə, məxrəcdə 3, o da bərabərdir 8, 2-nin kubu 8 bölünsün 3, o da bərabərdir 2 tam 3-də 2. C bəndi, bərabərdir. Surətdəki 81-in kvadratını yazaq. Məxrəcdəki 14 üstü mənfi 5, surətdə 14 üstü 5 kimi çıxar. 6 üstü mənfi 4 surətdən gələr məxrəcə 6 üstü 4 kimi. 21 üstü mənfi 5 məxrəcə gələr 21 üstü 5 kimi. O da bərabərdir. 81-i göstərək 3 üstü 4 kimi kvadratını yazaq. 14-ü göstərək 2 vurulsun 7 kimi 5-i yazaq. 6-nı göstərək 2 vur 3 kimi üstü 4-ü yazaq. 21-i göstərək, 3 vurulsun, 7 kimi, 5-i yazaq. O da bərabərdir. 3 üstü 4 üstü 2, 4 2-yə vurulur. Qüvvətin qüvvətidir. 3 üstü 8 vurulsun. 2 üstü 5, 7 üstü 5. Burada 2 üstü 4, 3 üstü 4. Burada 3 üstü 5, 7 üstü 5. O da bərabərdir. İndi əvvəlcə, burada 3 üstü 4 vur, 3 üstü 5 var. Ona görə 2 üstü 4-ü yazaq.
3-4, 3-5-ə vuranda üstlər toplanır. 3-9, 7-5 yazaq. Surətdə 3-8, 2-5, 7-5. 7-5-i 7-5-ə ixtisar gedər. 7-5-i 7-5-ə böləndə hər iki tərəfə 1. 2-5 ilə 2-4, 2-4-ə ixtisar gedər. 2-4-ün üstündən bütöv xətt çəkirik. 2-5-in üstünə 5-in üstündən xətt çəkirik. 2-5 2-4-ə böləndə 2-1. 3-8, 3-9. 3-8-ə ixtisar gedər. Kiçiyinə dərəcəsi. 3-8, 3-8-ə böləndə 1. 3-9, 3-8-ə böləndə burada 9-un üstündən xətt çəkirik. 3-1. Alınır deməli surətdə 2-1. Məxrəcdə 3-1. O da bərabərdir 3-2. Nömrə 18 A bəndi. Sadələşdirin. Belə bir ifadə verilib. Burada əvvəlcə əmsalları bir-birinə vuraq. 2-ni 5-ə vuraq. Eləyəcək 10. A vurulsun. A üstü mənfi 2. Yəni A üstü. Bunun üstü 1-dir. 1-dir. Üstə gəlinsin. Mənfi 2. Vurulsun. B üstü. B üstü mənfi 3. B. Əsaslar eyni olduğu üçün üstlər toplanır. Bu mənfi 3. B üstü. Bunun da üstü 1 deməkdir. Üstə gəlinsin. 1. Bərabərdir. 10. A üstü 1 ilə mənfi 2 eləyir. A üstü 1 ilə mənfi 2, mənfi 1 vurulsun. B üstü mənfi 3 ilə 1 eləyir, mənfi 2. Bu şəkildə sadələşdirdi. Digər ifadəmiz 3-3-1 belə bir ifadə verilib. Əvvəlcə 3-3-1 0,6-ya vuraq. Bərabərdir 3-3-1. 3-3-1 vurulsun. Bunu 10-da 6 kimi yazaq, 0,6-nı adi kəsrə çevirək, 10-da 6 vurulsun. A üstü 5, bunları yanaşı yazaq. Burada A üstü mənfi 1, vuruqların yerini dəyişə bilərik. Vurulsun B üstü mənfi 16, vurulsun B üstü 18. B üstü 18 bərabərdir. İndi bunu düzgün olmayan kəsrə çevirək. 3-ü 3-ə vuranda 9, 9-da 1 gələndə 10. 3-də 10 vurulsun, 10-da 6 vurulsun. A üstü, bu əsaslar eyni. A, A. 5 ilə mənfi 1 toplanır. 5 üstə gəlinsin, mənfi 1 vurulsun. B üstü, əsaslar eyni. B, B. Üstlər toplanır mənfi 16 ilə 18. Mənfi 16 üstə gəl 18. O da bərabərdir. Burada 10 ilə 10 gedir ixtisar. 3 ilə 6 gedir ixtisar. 3-ə bura düşür 1, bura düşür 2. Deməli, məxrəcdə qaldı 1, surətdə qaldı 2. Deməli, 2. A üstü 5 ilə mənfi 1 eləyir. A üstü 4. Vurulsun B üstü mənfi 16 ilə 18, B üstü 2. Bu şəkildə sadələşdirdik dəyərli şagirdlər. Keçək nömrə 18-in C bəndinə. Bu ifadəni həll etmək üçün bunu kəsr kimi yazaq. Yəni bu birinci bölünəni surətdə bərabərdir kəsr xətti çəkək. 2,4. Vurulsun A üstü mənfi 5, vurulsun B üstü 2. Bu bölünsün olan ifadəni yazırıq məxrəcdə. 0,2 vurulsun A üstü mənfi 3, vurulsun B üstü mənfi 2 bərabərdir. Kəsr xəttini çəkək. Burada bunları rahat ixtisar etmək üçün sürət və məxrəci 10-a vuraq. 10-a vuranda 24, bu da 2. Bunu yazaq 24, bunu yazaq 2. Burada sürətdə A üstü mənfi 5 isə onu məxrəcə gətirib A üstü 5 kimi yazaq. A üstü 5 işarəsini dəyişdi, gəldi məxrəcə. A üstü mənfi 3 məxrəcdədir. Sürətə çıxır A üstü 3 kimi. A üstü 3 kimi.
B üstü 2-nin olduğu kimi yazaq. B üstü 2 vurulsun. B üstü mənfi 2 məxrəcdə də surətə çıxır B üstü 2 kimi. İndi bərabərdir. Burada 2 ilə 24 ixtisar gedir 2-yə. Bura düşür 1. 24 2-yə böləndə 12. A üstü 3 ilə A üstü mənfi 5 ixtisar gedir kiçiyinə A üstü 3-ə. Bütöv xəst çəkirik A üstü 3-ün üstündən. A üstü 5-i A üstü 3-ə böləndə 5-in üstündən xəst çəkirik A üstü 5 A üstü 3-ə böləndə A üstü 2 bərabərdir. Burada məxrəcdə sürətdə qaldı deməli 12 vurulsun. Deməli sürətdə qalır 12. B kvadratını B kvadratına vuranda üstlər toplanır. B üstü 4. Məxrəcdə A üstü 2. Bunu da yaza bilərik. Bərabərdir. 12 vurur. 12-nin qarşısı da yaza bilərik. B üstü 4 bölünsün. A kvadratı. Keçək nömrə 19-a dəyərli şagirdlər. Nömrə 19-da deyilir ki, ifadəni mənfi üstü qüvvət daxil olmayan kəs şəklində göstərin. Əvvəlcə, bütöv mörtəzənin içini 1 bölünsün həmin mörtəzənin içi ifadə kimi göstərək, müsbəti ilə 2-nin bərabərdir. 2 üstü mənfi 3, 5 üstü 3, üstü mənfi 2 bərabərdir. Məxrəcdə yazırıq 2 üstü mənfi 3, B üstü 3, bu mənfi 2-ni müsbət kimi yazırıq, sürətdə də 1. O da bərabərdir. 1 bölünsün, qüvvətin qüvvəti, mənfi 3 vurulur 2-yə, 2 üstü mənfi 6 vurulsun. B üstü 3, bu da 2. 3 vurulur 2-yə, B üstü 6. İndi bunu mənfi qüvvət daxil olmayan ifadə şəklində yazın deyəndə, 2 üstü mənfi 6 çıxır sürəti 2 üstü 6 kimi. 2 üstü 6 bölünsün 5 üstü 6. Bu şəkildə yazdıq. Onu da yaza bilərik bərabərdir. 2 üstü 6 vurulsun 1 bölünsün 5 üstü 6 şəklində də yaza bilərik. B bəndi. Mənfi 1-dir. 1 bölünsün üstü 1 kimi yaza bilərik bu ifadəni. 1 bölünsün 6 A üstü mənfi 3 B bu mənfi 1-i 1 kimi yaza bilərik. Mənfi 1, 1 kimi. Burada indi A bərabərdir. 6-nı yazaq məxrəc. 1 yəni özü kimi qalır ifadə. 6 qalır. A üstü mənfi 3 sürətə çıxır A üstü 3 kimi. Bir də 5 şəklində. Bu şəkildə mənfi üstü qüvvət daxil olmayan ifadə şəklində yazdıq. Bərabərdir növbəti ifadə. Bu ifadə 1 bölünsün üstü 2. 1 bölünsün 3-də 2. X üstü mənfi 5. Q üstü 2. Üstü mənfi 2. Burada müsbət 2 olur. O da bərabərdir. Yaza bilərik belə. 1 bölünsün. Bu 2 aiddir hər bir həddə. Yəni 3-də 2-nin kvadratı, x üstü mənfi 5-in kvadratı, q kvadratının kvadratı bərabərdir. Burada 1 bölünsün. 3-də 2-nin kvadratı. Həm 2-nin kvadratı, həm 3-ün kvadratı. 2-nin kvadratı 4, 3-ün kvadratı 9. Vurulsun. X üstü mənfi 5 vurulur 2-yə. X üstü mənfi 10. Q üstü 2-2-yə vurulur. Q üstü 4. İndi burada belə yaza bilərik. Bərabərdir. X üstü mənfi 10 sürətə çıxar. X üstü 10 kimi. Burada belə yazaq. Bunu 9-u məxrəcdə yazaq. 4-ü burada yazaq. Q üstü 4 4-ün yanına gəlir. Q üstü 4. İndi burada bu kəsirdə ləğv eləmək üçün bunun məxrəcini 1 kimi qəbul edə bilərik. Mərtəbəli kəsir alınır. Kənar hədlərin hasili surətə, orta hədlərin hasili məxrəcə. O da bərabərdir. Kənar hədlər x üstü 10 vurulsun. Burada 9.
Orta hədlər 4 vurulsun. Q üstü 4. O da belə yaza bilərik. 9 x üstü 10 bölünsün 4. Q üstü 4. Dəyərli izləyicilərim, növbəti dərsimizdə görüşmək ümidi ilə hər birinizə yeni-yeni nailiyyətlər arzulayıram. Thank you.